Stark Travel şirkəti sizi İslam aləminin müqəddəs Məkkə, Mədinə və Qüds şəhərlərinə hər ay təşkil edilən ziyarətlərə dəvət edir. Ümrə və Qüds ziyarətləri həm qrup, həm də fərdi şəkildə tərtib edilir. Allah Təala buyurur, Kəbə evini ziyarət etmək insanların, yoluna gücü çatan hər kəsin Allah qarşısında borcudur. Əziz müsəlmanlar, bu yolda sizə xidmət etmək bizim borcumuzdur. Stark Travel. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Düzə-düz verilişini izləyirsiniz. Bugünkü mövzumuz dua ilə bağlıdır. Qonağımız isə ilahiyyatçı Yaşar Qurbanovdur. Xoş gəldiniz, Çox Yaşar Məlli. Çox sağ olun, təşəkkür edirəm. Söhbətə başlamazdan əvvəlcə onu qeyd edim ki, bizim verilişimiz Starik Travel şirkətinin dəstəyi ilə hazırlanır. Bu şirkət hər ay həm fərdi, həm də qrup şəklində Məkkə, Mədinə və Qüds şəhərlərinə ziyarətlər təşkil edir. Əgər tamaşaçılarımız da bu şirkətin xidmətindən faydalanmaq istəsələr, Bakı şəhəri Mikail Müşfiq küçəsi 11/13, qapı 4 ünvanında yerləşən ofisə müraciət edə bilər. Telefon nömrələrini də qeyd edim, 012-510-8885, 050-391-0696, eyni nömrəni 055 və 070-lə də yığa bilərsiniz. İndi isə başlayaq bugünkü söhbətimizə. Yaşar müəllim, əslində hər birimiz Allaha dua edirik. Hərə müxtəlif cür dua edir. Öz bildiyi kimi, yaxud kimdənsə öyrəndiyi kimi. Maraqlıdır, İslamda dua etməyin bir ədəbi, bir qaydaları varmı? İlk öncə qeyd edim ki, dua əlbəttə ki, ən əzəmətli ibadətdir. Çünki bu ibadətin növünə insanların çoxu görsən ki, ya səhlənkar yanaşır, ya onun duanın ədəblərini yerinə yetirmir, ya Peyğəmbərimizin buyurduğu üzrə gözəl nümunələrdən istifadə etmədiyi üçün bəzən dua gecikir, bəzən duası qəbul olunur və sonra da məyus olur. Amma bilmək lazım ki, dua ibadətin ruhudur, insanın sığınacağıdır, dinimizin özəyidir, yəni uca Allahı tərifləməkdir və uca Allahdan ən çox sevdiyi ibadətlərdən birisidir ki, bir bəndəsi, bir qulu hər zaman uca Allaha dua etsin. Dua üçün vaxt yoxdur. Dua üçün, yəni dəstəmaz almağa ehtiyac yoxdur, vacib deyil digər ibadətlər üçün. Hər an, istədiyimiz zaman. Var, var, ədəbləri var, əlbəttə ki. Onu qeyd edim ki, nə zaman insan nə qədər duasını çoxaldarsa, o qədər insanın Allah dərgahının dərəcəsi yüksəlir və savabları artır. Və bir hədisi qeyd edeyim, yəni bu mövzuya başlanmamışdan əvvəl. Duanın ədəbləri var, əlbəttə ki. Duanın birinci dərəcədə ədəbi odur ki, insan dua edərkən yaxşıdır ki, dəstəmazda olsun. Yəni, vacib olmasa belə. Yəni, dua etmək üçün dəstəmaza ehtiyac yoxdur. Vacib deyil, namaz kimi deyil və ya Quran oxumaq kimi deyil. Amma ədəbdir, yəni gözəldir ki, dəstəmazda olasan, gözəl qoxulardan istifadə eləyəsən, həmçinin qibləyə dönəsən. Bunlar gözəl ədəblərdir, qibləyə dönəsən. Dua edərkən qəlbən dua etmək, ruhən dua etmək, yəni duaya sarılmaq, insanın fikrini cəmləməsi, sadəcə dua edir, fikri başqa yerdə yox və ya dua edir, duam ya qəbul olar, qəbul olmaz, yox. Qəti olaraq ki, istəyərək, əzimlə ki, Allah Taala dualarımı qəbul etməyə qadirdir, Rəbbim kərimdir, səxavətlidir, mən ona dua edirəm. Yəni, duaya qəlbən sarılmaq lazımdır. Çünki buyur Peyğəmbərimiz s.ə.v. Ud'ullah və əntum muqinuna bil icabə. Allah-u Teala'ya dua edərkən duanıza cavab verəcək yəqinliyinə, inamı ilə dua edin. Deyir ki, innallah lə yəstəcibu dua ən qalbin qafil. Qafil qəlbdən gələn duanı Allah qəbul etməz. Nə deməkdir qafil qəlb? Fikrini cəm etmir. Onsuz da edirəm, ya qəbul olar, ya qəbul olmaz. Bu düşüncələr... Naümid olur. Bu düşüncə hamısını tərk edir, inanaraq uca Allah'a dua edir ki, Rəbbim sən hər şeyə qadirsən, sən duaları qəbul edənsən və inanaraq, yəqinliklə ki, onun duaları qəbul olunacaq. Yəni, bunlar gözəl ədəblərdir, əlbəttə ki, duanın qəbul olmasın, digər ədəblər də var, ona toxunarıq. Çünki duanın... Bəs duaya biz necə başlamalıyıq? Elə birbaşa Allaha müraciət edərkən ondan nəsə istəyək? Yoxsa öncə biz Allahı tərif etməliyik, şükür etməliyik? Onun da ədəbləri var. Əlbəttə ki, çox gözəldir ki, birinci Peyğəmbərimiz s.ə.v. Buyurduğu kimi, yəni dua edərkən, duaya başlayanda Allah Təala'nın gözəl təriflərlə başla. Yəni, Allahım sənə şükürlər olsun verdiyin nemətlərə görə. Hətta özündə olan nemətləri hər insanda fərqli nemətlər qeyd edə bilərsən. Necə ki, aləmin həyatına baxırsan, Allahım sənin verdiyin elmə görə, ailəmə görə, mal dövlətimə görə, gözəl qonşunuma görə, hər şeyə görə şükür edib Allah Təala'ya. Yəni, Allah şükür ki, Allahım sənə şükürlər olsun. Sahib olduğumuz
Bütün dəyərlər. Bütün dəyərlər, bütün nemətlər. Yaxşıdır ki, o nemətləri özün dua edirsən. Onsuz sən eşidən yox. Bəzən insan qorxur ki, mən gizlədir özündə olan nemətləri. Sənlə Allah arasındadır. Onsuz da Rəbbimiz bilir. Onları qeyd et. Hər bir şükür et ki, Allahım sənin verdiyin nemətlərə görə, ailəmə görə, sağlamlığıma görə, hər şeyə görə Allahım sənə şükürlər olsun. Birinci çox gözəl şükürlər et. Ondan sonra yaxşıdır ki, insan duaya başlayanda Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə salavat duasını unutmasın. Necə ki, hədis var, deyir ki, rivayətdə gəlir ki, bir insan dua edərkən onun duasında salavat duası olmazsa, onun duası səmaya yüksələr, orada qalar. Daha ondan yuxarıya getməz, Allah dərgahına getməz. Nə deməkdir o? Yəni, duaya Allahlara gözəl təriflər dedin, ondan sonra deyir ki, Allahümə sallə alə Muhammed və alə alə Muhammed. Allahım, sənin salamın, xeyir duan Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhli beytin olsun. Və ən qısa forması sallallahu əleyhi və səlləm. Allahım, sənin salam, xeyir duan Peyğəmbəri olsun. Qısa forması, hansı formasını bilirsənsə, onu dinə. Ondan sonra... O zaman salavatın duada çox önəmli bir yeri var. Duaların qəbul olmağını istəyirsə bir insan... Şərtlərindən biridir. Şərt deyil, bu ədəblərindən birisidir. Yəni, gözəldir ki, o insanın duası qəbul olur. Necə ki, gözəl bir söz var, deyir ki, salihlərdən birisi. Deyir ki, o dua ki, başlayanda salavatla başlanılır, ondan sonra insan istəyini istəyir və sonunda da salavatla bitirirsə, yəni salavatı dinləyicilərimiz bilsin, yəni tamaşaçılarımız, sallallahu aleyhi və səlləm zikri və ya onu öz dilimizdə də deyə bilərik. Allahım, sənin xeyir duan, salavatın Peyğəmbərimizin üzərinə olsun, Peyğəmbərin əhl-i beyti üzərinə olsun. Əgər salavatla başda və salavatla sonda edilərsə dua, o aradakı duaları ucalatıra bağışlar. Çünki Allah-u Teala Qur'an-ı Kerimdə buyurur ki, ey iman gətirənlər, Allah və mələkləri Peyğəmbərə salavat edirlər. Sizlər də onu çoxlu xeyir dua edin. Və ən çox da xeyir dua ilə bu münasibətlə qeyd eləyə, ən çox xeyir dua nə zaman edilir? Yəni, bu da dua ilə əlaqəsi olduğu üçün bir haşiyə. Cümə günü, cümə gecəsi və cümə günü. Yəni, baxın, bugün həftənin 4-cü günüdür. Bə. Axşam namazı başladı, artıq cümə gecəsi başlayır. Buyurur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, cümə gecəsindən ta cümə günü axşam namazına qədər mənə salavatı çoxaldın. Xüsusilə. Duaları da çoxaldı. Duaları da çoxaldı və salavat da çoxaldı. Bu bir ədəblərindən birisi ki, Allah Taalanın yəni Peyğəmbərimizə salavat oxuma. Həmçinin nədir ədəblərindən birisi? İnsan öz acizliyini etiraf etməsi. Allahım, səni aciz qulunam, sənə möhtacam. Yəni, sən müvəffəq etməsən, müvəffəq ola bilmərəm, sənə sığınmışam. Yəni, öz dərdini, sərini, ehtiyaclığını, möhtac olduğunu uca Allah Taalaya dilinlə ifadə etsin. Ən gözəl etiraf formada. Etmək. Etiraf etməyi və bunu Bəli. Gözəl form ifadə edir. Çünki nəyə görə? Uca Allah Taala sevir ki, bəndəsi öz acizliyini etiraf edir ona. Çünki insan nə qədər də elmi yüksək olsa, deyir ki, Allaha möhtacdır hər halında, hər hansısa bir yüksək məqama yetişsə belə, baxın Peyğəmbərimizin duasına... Və acizdir. Acizdir. Və baxın Peyğəmbərimizin duasına, Peyğəmbərimiz s.ə.v. ən yüksək məqamda olmağına baxmayaraq, Allahın elçisidir, dualar müstəcəbdir. Dualarında hər zaman nədir? Allahım, inni zalamtu nəfs. Allahım, mən öz nəfsimə zülm etdim. Günahları bağışlayan sənsən, günahlarını bağışla. Yoxdur günahı, amma acizliyi etiraf etmək. Necə deyərdi Peyğəmbərimiz? Hətta buyurur ki, ey Allahım, gücüm, qüdrətim, çarəsizəm, sənə yalvarıram. Peyğəmbərimiz belə bu cür dualar edərdi. Belə dua edərdi. Nəinki Peyğəmbər, hətta bütün peyğəmbərlər dualarında öz acizliyi etiraf etməyi, yəni öz möhtaclığını dillə ifadə etmək, təkcə dillə deyil. Yəni insan bunu qəlbən yaşamaq. Ona görə də nəinki duada, hər bir ibadətdə, dua ibadətlərin qəbul olmağını istəyirsə, insan öz əməli ilə qürurlanmasın heç zaman. Çünki Allah Taalanın sevmədiyi təkəbbürlük yaradır. Təkəbbürlük və insanın öz nəfsi ilə qürurlanması ki, yəni bir anlıq düşünməsi ki, gör mən nə ibadət sahibiyəm, mən kimlərlərsə üstünəm. O artıq nədir? Allah dərgahında həmən insan Allahın gözündən düşər. Çünki insan əksinə qürurlanmalı yox, öz acizliyini, Allah möhtaclığını etiraf etməsi və öz nəfsini qınaması ki, Allah mən hər zaman sənə möhtacam. Gör, ondan sonra dualar necə qəbul olunur və sonra da nə gəlir? Yaxşıdır ki, yəni Allah Taalanın gözəl adları ilə istəmək. Buyurur Allah Taala Quran-ı Kərimdə: "Fəlillahil əsməl husnə fəd'uhu bihə." Allahın gözəl adları var, o adlarla dua edin. İstəyimizə uyğun adları seçməliyik. İstəyimizə uyğun adlar. Məsələn deyirsən ki, "Ya Razzaq." Razzaq nə deməkdir? Bol-bol ruzi verən. Yəni ruzi istəyərkən Allahın o adınla müraciət etməliyik. "Ya Rəhman, rəhm eylə." "Ya Ğafur." Bağışlayan bağışla. Artıq bağışlanma istəyəndə bu adlarla müraciət edir. Ya Samed, misal üçün Allahın ən əzəmətli adlarından birisi Əs-Samed'dir. Samed nə deməkdir? Qul huvallahu ahad, Allahus Samed. Yəni deyək ki, Allah təkdir. Allah Samed nə deməkdir? Yəni bütün kainat
ona möhtacdır, o isə heç nəyə möhtac deyildir. Yəni bu dua ilə bu dua əzəmətli bir duadır. Əslində bu, yəni bunu verilişimizdə qeyd edəcəydim. Yəni Allah Taala'nın əzəmətli adları ilə dua etmək. Yəni elə söhbət düşmüşkən buna toxunaq, onsuz biz bu mövzuya toxunacağıq. Bəs şəfa istəyərkən Allahın hansı adını çəkməliyik? Allahın ya şəfi adı var. Ən gözəl adlarından birisi ya şəfi, şəfa verən. Necə ki İbrahim peyğəmbər belə dua etmişdi. Fə izə maridtu fəhvə yəşfin. Mən xəstələndiyim zaman mənə şəfa verən odur. Allahın ən gözəl adlarından birisi ya şəfi. Və Allahın bir də ki əzəmətli adları. Yəni söhbətimiz bura düşmüşkən bunu qeyd edeyim. O adda ki Əl-Əhəd adı var, Əs-Samed adı var. Məsəl üçün Qul Huvallahu Əhəd İxlas surəsi ilə bu ada bu duaya da uyğundur. Allah təkdir. Əs-Samed o möhtac deyildi. Bütün kainat ona möhtacdır. Doğmamışdır, doğulmamışdır. Onun misli, bənzəri, bərabəri yoxdur. Baxın, hər çox soruşurlar Allahın Əl-İsmül-Əzəm, Allahın əzəmətli adı ilə dua. Yəni hansı adlar? Əzəmətli adlar barəsində müxtəlif fikirlər var, müxtəlif rəvayətlər var. Hamısı əlbəttə ki Allahın əzəmətli adlarına daxil olur. Peyğəmbərimiz sallallahu bir gün məscidə girərkən görür ki bir nəfər dua edir. O duasında sanki Fatihə surəsindən o duanı seçib əməl insan, həmin sahabə deyir ki Allahumma inni əsəluka bismikal azim. Yəni öz dilimizdə də mən tərcüməsini deyirəm, şərt deyil. Sualınızda da var, şərt deyil, yəni bunu ərəbcə demək. Allahım sənin əzəmətli adınla səndən istəyirəm. Bax, nə gözəl. Allahım əzəmət adında sən nə istəyirəm? Sən təksən, bax, Əl-Əhəd, Əs-Samed, bütün məxluqat, bütün kainat sənə möhtacdır. Sən heç nəyə möhtac deyilsən, doğmamısan, doğulmamısan, sənin mislin, bənzərin, bərabərin yoxdur. Bunu eşitəndə Peyğəmbərimiz belə deyir, kim idi o duan edən? Həmən insan biraz qorxur ki, bəlkə səhv edib. İki dəfə, üç dəfə Peyğəmbərimiz onu təkrar edir, deyir, ey Allah Rəsulü, mən idim. Niyyətim ancaq xeyir idi. Yəni, səhv etmişəmsə, üzrlü say məni. Dedi, əksinə, Allah Taala'nın elə bir əzəmətli adı ilə dua etdin ki, kim bu adla dua edərsə, uca Allah onun duasını qəbul edər. İnşallah. Baxın, Allahım, sənin əzəmətli adınla səndən istəyirəm. Sən təksən, Əs-Samed, bütün kainat sənə möhtacdır. Sənsə heç nəyə möhtac deyilsən, doğmamısan, doğulmamısan və sənin mislin, bənzərin, bərabərin yoxdur. Yəni, o bunu deyəndən sonra... Dualara davam elə. Gözəl bir nədir duadır bu? Yəni, gözəl bir Allaha yalvarış formasıdır. Və həmçin, digərləri də mə toxunaraq inşallah. Bəs elə günlər, elə saatlar varmı? Bu günlərdə və saatlarda dualar daha tez qəbul olar. Günlər, saatlar əlbəttə ki, var. Yəni, gözəl vaxtlar var, gözəl zamanlar var, gözəl vaxtlar var. Bu duaların qəbul edilməsi üçün əlbəttə ki, ən gözəl səbəb. Duanı hər zaman Allah Taala qəbul edir. Amma ki, müəyyən vaxtlar var ki, Allah Taala seçib ki, bunlar bizim üçün xüsusi ilə o dualarda duaları daha çox qəbul edir Rəbbimiz. Yəni, ona görə də birinci ədəblərə sarılaq dua edərkən, Allaha tərif etmək, Peyğəmbərimizə salavat, ondan sonralar acizliyi dərk etmək, Allahın gözəl adlarından istəmək, Allahın ismini əzəmətli adı ilə istəmək və həmçinin o gözəl vaxtları seçmək. Nədir o vaxtlar, o gözəl vaxtlar? Yəni, bu hər zaman həyatımıza baş verən gün, cümə günü. Cümə günü insanların çoxu bu dəyəri görürsən ki, bəzən bilmir. Amma cümə günü elə bir anlar vardır ki, edilən bütün dualar qəbuldur. Buyurur Peyğəmbərimiz, çünki cümə günü nədir? Əzəmətli bir gün. Cümə günü müsəlmanların balaca bayramıdır. Ona görə buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, cümə günün gecəsindən, yəni 4-cü gün gecədən ta cümə günü axşam namazına qədər salavatı çoxaldın. Çünki nəyə görə salavat çoxaldın? Salavat çoxaldan insanın duaları qəbul olunur və əsasən də ki, cümə günü. Baxın, cümə günü buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm elə bir anlar vardır ki, kim nə istəyərsə Allah ona istədiyini verər. Nə zaman deyə Allah Rəsulu? Peyğəmbərimiz buyurur ki, əsr namazından sonra axşam namazına qədər, yəni əsr ikindi namaz deyirlər. Yəni deyək ki, təxminən saat 3-dən, yəni qış vaxtı 3-dən, yəni yay vaxtı dəyişir. Belə deyə, əsr namazından bugünə uyğun deyək. Əsr namazından ta axşam namazına qədər olan vaxt çox qısa bir müddətdir. Bu ən çox da cümə günü axşam namazına az qalmış. Artıq cümə günü çıxır. Yəni deyək ki, bir saat qalmış, yarım saat qalmış. Hətta bəzi salihlər, Abu Qatada da var, gəlir ki, cümə günləri əsr namazını qılandan sonra qibləyə dönərdi, ta günəş batana qədər, yəni axşam namazına qədər dua edərdi. Duaların qəbul olduğu vaxtlardır. Yəni, insan nəyə imkanı varsa, bütün vaxtı yoxdur, heç olmasa cümə günü axşam namazına az qalmış 15 dəqiqə, 20 dəqiqə, yarım saat
duaları çoxal. Dediniz ki, bu bir vaxt yəni. Olmasa belə, baxın, həmin müddətdə yol gedərkən də dua etmək olar. Əlbəttə ki. Şərt deyil ki, müddət əyləşək, rahat bir şəkildə Allaha müraciət edək. Yol gedərkən dua edə bilərik, metrodarkən, avtobusdarkən, deyilmi? Və həmçinin də dua edərkən şərt deyil əl açmaq. Dua deyəndə bəzi görürsən ki, tamaşaçılarımız dua etmək üçün ancaq evə gəlməlidirlər və ya məscidə getmək nəyə görədir? Çünki başqa yerdə əlim aça bilmirəm. Duada əl açmaq şərti yoxdur. Əl açmaq gözəldir. Buyurur Peyğəmbər sədi şərtdə, əgər bir bəndə əllərini açarsa, yalvararsa, Allah təala onun əlini boş çevirməyə həya edər. Yəni o ədəbləri də yerinə yetirərsə. Əlləri açmadan da dua etmək. Əlləri açmadan da dua etmək olar. Allah təala Qurani-Kərimdə tərifləyir. Onlar deyir, ayaq üstə, oturan yerdə, uzanan yerdə Allah zikr edirlər. Dua özü Allahı zikirdir və Allahdan istəməkdir. Yəni yol gedərkən avtobusda olsun, yəni metroda olsun və ya yol gedirəm yürüyürəm. Heç bir fərqi yoxdur. Əsas odur ki, duaları çoxaltmaq. Birinci duanı üzr istəyirəm. Asta səslə etmək lazımdır. Yoxsa duanı ən gözəli ki, asta səslə etmək. Çünki altı Quran-ı Kərimdə bəziləri ürəyində dua edir. Bəziləri uca səslə dua edir. Əslində necə olmalı? Hə, ürəkdə dua o düzgün deyil. Nəyə görə? Bəzən çox soruşurlar ki, görürsən dodağı tərif etmədən mən dua edirəm və ya mən Allahı zikr edirəm. O sayılmır. Çünki o söz deyilməlidir. O sənin dodaqlarından tökülməlidir. Pıçıltı ilə də olsa o deyilməlidir. Amma ki mən zikr edirəm belə və ya dua edirəm dayanəni yox. O pıçıltı ilə dost. Əksinə pıçıltı ilə dua ilə gözəldir. Udu rabbakum tadarruan və xufya. Rəbbinizdən həm qorxaraq, səmimi, mütü şəkildə, yəni öz acizliyini etiraf edə dua edin. Səsinizi yüksəltməyin. Bu elə Quran ayəsi. Bəli, Quran ayəsi və səsi yüksəltmək ehtiyac yoxdur. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün eşidəndə ki, sahabeləri səfərlərin birisinə səsini yüksəldilər, deyir ki, yaxınlaşıb biz dedik ki, ey insanlar, öz nəfsinizi cilovlayın. Siz sizi eşitməyənə, sizdən uzaq olana dua etmirsiniz. Sizə yaxın olana, sizi görənə dua edirsiniz. Yəni, səsi çox yüksətmək yox, özün eşidən formada da olar, pıçıltı ilə də olar. Əsas odur ki, o sözü dini ilə deyilsin, yəni dodaqlarından tökülsün. Bəli. İkinci o vaxtı qeyd eləyək, ən gözəl vaxtlardan birisi, yağış yenən vaxtı. Dualar qəbul oldu. Tamaşaçı sualı da var. Var tamaşaçı sualı. Yəni yağış yenən vaxtı dualar qəbul olduğu vaxt. Çünki nəyə görə? Yağış yenəndə rəhmət enir. Allah Taala rəhmətini endirir. Hətta Quran-Kərimdə buyurur ki, yağışı endirməsi bir yerə istədiyimdə mən rəhmətimi göndərirəm. Yəni yağış yenən vaxtı buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Lə turad." Yəni dua rədd edilməz. Dua geri çevrilməz. Nə zaman? Yağışın endiyi zaman. Və bir də ki, ən gözəl vaxt, yəni insanların çoxu bu vaxtı dəyərləndirmirlər. Buna deyirlər ki, vaxtu səhər. Altı Quran-ı Kərimdə tərifləyir. Nə deyir? O kəslər ki, deyir, səhər vaxtı, yəni sübh çağı vaxtı. Nə zamandır? O sübh namazından əvvəl, həmçinin sübh namazından sonraya da daxildir bu. O vaxtı Allah Taala'dan deyir, çox bağışlama diləyənləri altı Quran-ı Kərimdə tərifləyir. Yəstəğfiruna bil əshər. Sübh çağında bağışlama diləyərlər. Sübh çağı nə zaman? Yəni ən gözəl vaxtı hansıdır? Ən çox o zaman nəyə çox olmalı? Saatına uyğun deyək. Hər sübh namazına deyək ki, 1 saat qalmış, 20 dəqiqə qalmış, 10 dəqiqə qalmış və ya sübh namazından sonraya daxil. O zaman ən çox admaq lazımdır hansı duanı? Əstəğfirullah, Allah məni bağışla. Çünki kim bir insan çoxlu bağışlanma diləyərsə, Allah onu bağışlayarsa, o demək ki, bütün duaları qəbuldur. Bu əsasən də ki... O zaman günahlarımız duaların qəbul olmasına mani olur, o manilərdə onu qeyd edəcək. Vaxtı qeyd edəyək və həmçinin baxın çoxlarımız bunu yatırıq, əfsuslar olsun, etiraf eləyək, zəifik, amma salihlərin həyatına baxa. Nəinki sahib, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Peyğəmbər olmasına baxmayaraq, uca Allah'ta günahlarının bağışlamasına baxmayaraq, cənnəti müjdələməsinə baxmayaraq gecə namazına qalxardı, hıçqırtı ilə ağlayardı, o mübarək saqqalı yaş olardı, səcdə etdiyi yer yaş olardı. Nə deməkdir o? Gecənin son üçdə bir hissəsi. Amma çətindir. Yəni fiziki olaraq insanların çox ona görə çətin olduğu üçün Allah Taala Quran-ı Kərimdə dəyərlidir və tərifləyir ki, o kəslər ki, tətəcəfə cunubuhum anil madaci'i yad'una rabbahum xaufan və tama, o kəslər ki, o yataqlarını, isti yataqlarını tərk edərlər, həm Allahdan qorxaraq, həm ona sevərək dua edərlər. Altı Quran-ı Kərim tərifləyir. Və 5 namaz vacib olmamışdan əvvəl Peyğəmbərimiz sallallahu əleyhi və səlləm gecə namazı vacib idi. Hansı ki, 5 namaz vacib olandan sonra gecə namazın vacibliyi qalxdı. Hansı ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm gecə namazı durar. Gecə namazı ən yaxşı vaxt hansıdır? Gecənin son 3-də 1 hissəsi. Gecənin son 3-də 1 hissəsi nə zamandır? Sübh namazına deyək ki, təxmini 2 saat, 3 saat, 1 saat qalmış. Yəni gecəni hesablayırsan, təxmini düşür saat deyək ki, artıq indiki vaxtımız saat 2-dən başlayır. 2, 3, 4, 5.
sübh namazı 7-yə işləmişdir. Amma ən yaxşı vaxtı gecənin son 3-də 1 hissəsidir. Son 3-də 1 hissəsi, yəni imkanın var sübh namazından bir yarım saat əvvəl, 40 dəqiqə əvvəl, 1 saat əvvəl dur. Oyan, çünki həm duaların qəbul olduğu vaxt, baxın buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Yənzil Rabbuna təbarak və təalə", uca Rəbbimiz gecənin 3-də 1 hissəsində, yəni son 3-də 1 hissəsində, son 3-də 1 hissəsində hansı sübh namazına deyək ki, 1 saat qalmış, yarım saat qalmış, 2 saat qalmış. Dünya səmasına enir, enməyi barədə xəbər verir, amma keyfiyyətini bildirmir, altı sifəti barəsində hansı dünya səması bilir, dünya səması deyir və deyir ki, uca Allah Taala çağırır. Baxın, digər namazlarda müəzzin bizi çağırır, həyyə aləssalə, namaza tələsin, amma gecə namazında Allah çağırır. Deyir ki, həl min səilin fəuqdiyə, istəyən varmı istədiyini verim, dua edən varmı duasını qəbul edim, bağışlanma diləyən varmı bağışlayım, qorunmaq istəyən varmı qoruyum, Allahu Akbar. Yəni, qorunmaq istəyirsən xəstəliklərdən, problemlərdən. Həmçinin baxın gecə namazında möhtəşəm bir müraciət. O gecə namazında belə bir fayda da deyim. Baxın, o gecə namazı haqqında bəzən olur axı insanlar ancaq möcüzə axtarırlar. Yaxşı, bu da olsun möcüzə. Son araşdırmalar Almaniyada aparıblar ki, son araşdırmalara görə insan bütün gecəni yatmaq ziyandır. Heç olmasa deyir gecənin bir hissəsində, o son hissəsində qalxın, su için, çay için. Allahu Akbar. Bunu Peyğəmbərimiz buyurur. Allahın elə bir əmri yoxdur ki, insanlara həm də fiziki olaraq faydalı olsun. Və nəyə görə deyir? Nəyə görə deyir? Şəfadır, sağlamlıqdır. Baxın, buyurur Peyğəmbərimiz olsam. Buyurur ki, sizdən əvvəlki ümmətlərin adətini sizlərə də buyururam. Nədir o? Deyir ki, aleykum bi qiyamu leyl, gecə namazına qalxın. Çünki gecə namazı insanı günahlardan qoruyur, günahları bağışlanır, həmçindir bədəniniz üçün şəfadır. Xəstəliklərdən qorunmaq istəyənlər, şəfa tapmaq istəyənlər, qalxın gecənin 3-də 1 hissəsində namaza durun. Namaza durmursan, dua elə, əlini aç, dua elə, dəstəmaz al, qibləyə dön, istədiyini istə. Allah da deyir ki, mən duaları qəbul edirəm. Yəni, ona görə də sübh çağında edilən dualar rədd olunmaz. Gözəl bir vaxtdır. Hətta bunu indi ispat edirlər ki, bütün gecəni yatmaq ziyandır. Allah Rasulü buyurur bunu 1441 il əvvəl kim deyib bunu Allah Rasulü. Allah Rasulü nə deyil Quran-Kərimdə, nə buyurur Zümer surəsində? "Və mə yəntiq anil həvə", o deyib boş-boş danışmı, onun danışdığı elə beləsin düşüncüyümüz söz deyil. "İn huvə illə vəhyin yuhə", onun danışdığı vəhidir. Allah Rasulü səhih kəlamları da vəhidir. Allah buyurur buna. Var Quran-Kərim vəhi ki oxuyuruq bunu, əməli bir də Quran-ı Kərimin açıqlaması, namazların açıqlanması, hədislər səhiyyətsə, bu özü də vəhidir. Var oxunan vəhi, oxunmayan vəhi. Oxunan vəhi Quran-ı Kərim, oxunmayan, yəni Quran-ı Kərimkin tilavət edilməyən, ancaq oxunub əməl edilən vəhi nədir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm səhih kəlamları. Bəli. Biri nəzəriyyə, digəri isə praktika. Bəli. Yəni bu nədir? Duanın qəbul olması ən gözəl vaxtlardan birisi. Bir də azanı qeyd edirlər. Azan vaxtı edilən. Bəli, bəli. Əzanla iqamə arası. Yəni düşünün, məsciddə əzan verilir və ya sənin evində özündə əzan verirsən və ya namazın vaxtını bilirsən. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, əzanla iqamə arasında dua rədd olunmaz. Yəni geri çevrilməz. Ona görə də əzandan sonra məscidləri görsən ki, 20 dəqiqə gözləyirlər, cəmaət yığılsın. O an ən yaxşı vaxtdır. Bəziləri görsən söhbət edir, bəziləri görsən kitab oxuyur. Yox, hətta bəziləri deyir ki, Quran oxuyuram. Quran oxumağın vaxtı boldur. Başqa vaxt oxu. Dua üçün. O vaxtı dua vaxtıdır. Çünki əzan oxunduğu zaman səmanın qapıları açılır. Çoxlu dua etmək lazımdır. Və həmçin dua edərkən duada israrlı olmaq. Nə deməkdir israrlı olmaq? Yəni istəmək, yorulmamaq, istəmək, istəmək, istəmək. Elə bir tamaşaçı sualı da var Yaşar müəllim. Tamaşaçımız soruşur ki, bəzən dualarımız gerçəkləşmir. Və bu vaxt biz Allahdan namid oluruq, bədbin oluruq. Düşünürük ki, Allah bizi sevmir. Sevsə bu duamı həyata keçirər. Nə üçün dualar qəbul olunur? Ümumiyyətlə, o yanlış düşüncədir. Nəyə görə? Çünki birinci növbədə düşünmək lazım ki, insan dua edərkən dua halı ibadət halıdır. Sən dua edirsən, nə qədər çox dua edirsən, sən ibadət halındasan. Və ümumiyyətlə, iblis məlun çalışır ki, insan az dua etsin. Nə zaman insanlar dua edirlər? Sıxıntı vəziyyətə düşəndə, problem olanda. Amma nə deyir Allah Rəsulü sallallahu əleyhi və səlləm? Əgər istəyirsənizsə ki, sizin dualarınız çətin anda qəbul olunsun, o zaman xoş anınızda da dua edin. Ancaq çətin anda duaya sarılmaq, o biraz vəfasızlıq çıxır. Dua edə bilərsən, Rəbbin duaları qəbul edəndir. Amma xoş insan, yaxşı insan kimdir? Xoş anında da dualar elə. Xoş anında da Allahdan istə.
Bəs bir duamız həyata keçmirsə, israr etməliyik. İsrar etməliyik və üstəlik baxın, buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, deyir ki: "Məmin muslimin yed'ullaha leysa fiha ismun." Əgər bir insan Allah'a dua edirsə, o duasında günah yoxdursa, nə deməkdir duasında günah yoxdur? Günahdan tövbə elə. Yəni sən dua edirsən, amma günahlara davam edirsənsə, o duanın qəbul olmağına maneədir. O zaman tövbə etməlisən. Tövbə etməlisən. Bu bir. İkinci nədir? O duasında nə yoxdur? Və la qati'atu rahim. Qohumlu əlaqələrini kəsməyib. Qohumlu əlaqələrini bir insan kəsibsə, duası edirsə, duası qəbul olmayacaq. Qohumlarla əlaqəni kəsmisən, qohumlarla küsmüsənsə, duaların qəbul olmaq istəyirsənsə barış. Çünki qohumluq əlaqələrini səbəbsiz yerə kəsən insanın duaları səmaya qalxmaz. Nəinki duaları? Hədisdə gəlir. Nəinki duaları? Hətta deyir, onun ibadətləri səmaya qalxmaz. Düşünün. Allah Quranda da qohumluq əlaqələrini qohumluq əlaqələrini atıl Quran-kəndə buyurur ki, yer üzərində fitnə fəsad törədənlər, qohumluq əlaqələrini kəsənlər, onlar lənətlənib. Allah tərəfindən lənətlənib. Duaların qəbul olmasa, günahdan tövbə edəcəksən, qohumlu əlaqələrini bərpa edəcəksən. Əgər deyir, bu yoxdursa, dua edərsə, Allah Taala ona 3 şey bəxş edər. Görürsən, biz ancaq nəyi fikirləşirik? Dua niyə qəbul olmadı? İstədiyimiz gerçəkləşsin. Ən yu'accilə lehu da'vatahu. Ya onun duasını qəbul edər, və yaxud da ki, onu axirətə saxlayar, onun əvəzini. Nəyə görə? Çünki Allah Taala bilir ki, sən buna layiqsən. Axirətə sən günahlarla gedəcəksən. Hə, günahımızı kəffarı olaraq. Kəffarı olaraq Allah Taala səni axirətə saxlayır, onun axirətdə əvəzinə bol-bol nemətlər verəcək sənə. O zaman insan sevinəcək ki, yaxşı ki elə dünyada qəbul olmadı, axirətdə mənə əvəzini verir Allah Taala. Və yaxud da ki, baxın, əsas ən son yaxud da ki, o dua müqabilində Allah Taala səndən bəraları uzaqlaşdırır. Hansı ki bəralara düçar olacaq günahların var. Sənə bəla enməli idi. Məsələn, qəzaya düşəcəydin. Qəzaya düşəcəydin, xəstələnəcəydin, ailəndə problem baş verə bilərdi, evladında bədbəxt hadisə baş verə bilərdi, ruzunun bərəkəti gələ bilər, hansısa bir günahlarının cəza gələcəkdi. Amma sən dua edirsənsə, o duanı qəbul etmir Allah Taala, onun əvəzinə səndən bəraları, müsibətlər uzaqlaşdırır. Bunu deyəndə dedi ki, ey Allah Rəsulu, sahabələr, o zaman biz çoxaldaq, dedi Allahu əksər, deyir çoxaldın. Yəni siz nə qədər istəsəniz də, sizin istəməyiniz Allah ağır gəlməz. O zaman deyə bilərikmi ki, nəticəsi olmayan heç bir dua yoxdur? Heç bir dua yoxdur. Ya Allah Taala bu dünyada verir, bəli, ya onun bənzərini verir sənə layiq olanı, bəli, ya axirədə saxlayır, və yaxud da ki, onun müqabilində səndən bəraları, müsibətlər uzaqlaşır. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, bir insan dua edərkən onun duası qalxar, ona eləcəyi bəlanın qarşısını saxlayar ta qiyamət gününə qədər. Və ya sən dünyadan köçənə qədər o bəla gəlməz. Nəinki sənə, hətta sənin evladlarına gəlməz bəla. Ona görə buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, baxın, bu önəmli bir şeydir. Ona görə dili insan öyrətməlidir. Yol gedərkən, işləyərkən, hər hansısa bir. Deyir ki, kimə deyir dua qapısı açılıbsa, ona bütün xeyir qapılar açılıb. Kimə dua qapısı açılıbsa, ona bütün xeyir qapılar açılıb. Nədir bu altı Qurani-Kərimdə? Əl-Bəqara surəsi 180-ci ayə. Və idə sələkə ibadi anni, qullarım mənim barədə soruşsalar, de ki, fə inni qaribun, mən onlara yaxınam. Ucibu dəvətə dəi izə dəən. Dua edənin duasına cavab verərəm. Hər halükarda dua edən insan qazanmış olur. Yetər ki, duasını düzgün etsin. Ancaq Allahdan istəsin. Dualarında kiminsə xətrinə zə ehtiyac yoxdur. Duada ancaq deyək ki, ya Rəbbim, sənsən duaları qəbul edən. Ya Həyyu, ya Qayyum, Allahın o gözəl adlarından istifadə et və tövbə və bir də duaya mane olan nədir? Haqqına, kimisə haqqına girmək. Qul haqqı. Qul haqqı. Raddul məzalim. Kimin haqqına girmisənsə, o haqqı geri o insana geri qaytar. Nə ilə qaytar? Deyək, kimisə qeybətini etmisən, kimisə malının mülkünə toxunmusan və ya da kimisə zülm eləmisən. Bunlar da duaların gerçəkləşməsində duaların ən böyük manələrdən birisi günah və həmçinin zülm. Baxın, Musa əleyhissalamın vaxtında İsrail evladları, yəni o vaxtı çıxırlar çoxlu dua eləməyə, ağlayırlar, ağlaşırlar. Allah da vəhy eləyir peyğəmbərə ki, deyir ki, hətta deyib yürüyərək dağların başına çıxsanız da, israr etsəniz də, hətta sizin göz yaşlarınız üzünüzdən tökülsəniz də, siz deyil, cəmaatın haqqını vermədən dualarınız qəbul etmərəm. Qaydandan sonra qayıdırlar, həqiqətən içərilərində insanlar var ki, insanlar zülm etmişdi, kimisi haqqına girmişdi. Haqqını qaytarandan sonra deyil, əllərini qaldırmamış artıq yağış yeməyə başladı. Hansı ki, deyil, elə bir qurallıq ki, insanlar deyil, məhv olurdu, həlak olurdu, bir-birinin ətini yiyirdi, zülm, problem. Nə zaman ki, deyil, məzlumluqdan, yəni zülmdən çəkildilər, əllərini qaldırmağa belə başlayan kimi deyil, altı dərhal yağış endirdi, subhanallah. Yəni ona görə bunlar hamısı nədir?
duanın qəbul olması üçün ən böyük maneələr, günahlar və kimisə haqqına girmək. Haqqa girmək tək malla, mülklə olmur. Kimisə vurmuşsan, söymüşsən, qeybət etmişsən, iftira atmışsan, namusuna təcavüz eləmişsən, təhqir eləmişsən. Hamısı haqqa girməkdir. Onlardan sən halallıq al ki, sənin duan qəbul olsun. Bəs dua insan taleyini dəyişə bilər? Dua əlbəttə ki, hər şeyi dəyişə bilər. Çünki buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Lə yaruddul qadra illə dua." Qədəri ancaq dua dəyişir. Yəni o şeylər ki, məsələn, sənə şərqi qədər, yəni baş verə biləcəyi hadisələr zat, sən dua edirsən, o duaları Allah təala sənin o bədbə hadisələri, problemləri Allah təala səndən qaydır. Hətta buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Dua deyir qədəri dəyişir, qədəri ancaq dua dəyişər və ömrü də ancaq nə artırar?" Qohumluq əlaqələri. Ömrü artırar, ömrün bərəkəti olar. Nə qədər önəmlidir? Nə üçün Allah bu qədər xüsusi olaraq vurğulur bu qohumluq əlaqələri? Çünki insan haqqıdır. Çünki Allah öz arasında olan günahı bağışlayır. Deyir, kimisə sən öz Allahın öz arasında olan günahları altına bağışlayır. Amma kimisə haqqına girmisənsə, ondan sən halallıq almadan onun haqqını geri qaytarmadan Allah'a bağışlam. Çünki deyir, o sənlə olan haqqıdır. Sən onun qəlbini yandırmışsan, sonra əziyyət vermişsən, sən onu incitmişsən, ondan halallıq al, sonra mənim dərgahıma gəl. Onu buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, ən böyük müflis kimdir? Müflis deyir, o kəsdir ki, namazla gələr, orucla gələr, ibadətlə gələr Allah dərgahına, amma o bunun savabından alacaq, o bunun savabını alacaq. Hər kəs kimlərə ki, zülm eləmişdir, haqqını almamışdır, onun savablarını didişdirəcəklər və sonda deyir, savabsız qalar və cəhənnəmə atılar. Bəs Yaşar müəllim, çox dua etmək namazı əvəz edirmi? Çünki siz də qeyd etdiniz ki, dua özü də bir ibadətdir. Dua özü ibadət, amma namaz ibadəti heç bir şey əvəz etmir. Çünki namaz dinimizin dirəyidir. Yəni insan dua edir. Dua, misal üçün, vacib ibadət deyil. Dua özü bir gözəl ibadətdir. İnsanın dərəcəsini artması üçün, Allah dərgahına mömin olması üçün, imanı artması üçün. Amma namaz isə dinimizin dirəyidir. Namazı heç bir şey əlavə eləməz. Namazı heç həcc əlavə eləməz. Heç oruc əlavə eləməz. Çünki insan, baxın, həccə gedir imkanı olanda, zəkatın sədəqəsini verir imkanı olanda, oruç tutur xəstə deyilsə. Amma namaz elə bir ibadətdir ki, bunda üzr yoxdur. Nəyə görə? Uzanan yerdə qala bilərsən, yatan yerdə qala bilərsən, xəstəsən. Yəni bundan keçilmir bu ibadətdə. Ona görə buyurur ki, Allah Quran-ı Kərimdə var, çox ayələrdə var, hədislərdə gəlir Peyğəmbərə. Birinci nədən soruşulacaqdır qul axirətdə? Namazdan deyir. Namaz. Bu qədər önəmli bir ibadətdir. Amma namaz özü nədir? Duanın qəbul olması nəyə görə yaxşıdır? Nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Duanın ən yaxşı qəbul olan vaxtları, bəlkə çox insanlar bunu etmirlər. Səcdə halı. Səcdə halında öz şəxsi həyatımızla bağlı da dua edə bilərik mi? Yəni, ahirətlə bağlı yox, bu dünya ilə bağlı. Hər şey. Hədisə buyurur Peyğəmbər sallallahu əleyhi və səlləm, "Aqrabu mə yakunu beynəl abdi və rabbihi və huvə səcid." Bəndə ilə Allah arasında ən yaxın məqam hansıdır? Səcdə halı. Fə əksəru fihə dua. Orada duaları deyə çoxaldın deyə Peyğəmbər sallallahu əleyhi və səlləm. Bəs Allah kimlərin duasını geri çevirməz? Deyilənə görə valideynin, xüsusən də ananın övladı üçün duasını Allah geri çevirməz. Doğrudurmu Yaşar müəllim? Bəli, səcdə halını qeyd edeyim qısa olaraq. Səcdədə, yəni namazın səcdəsində, namazın zikrini edəndən sonra, deyir ki, Subhan Rabbil A'la deyəndən sonra, ondan sonra öz dilimizdə istədiyimiz dua edə bilərik. Çünki dua etmək üçün şərt deyil, hər kəs ərəb dilini öyrənsin. Yəni, dua elə bir ibadətdir ki, onda elə bir şərt yoxdur. Ona görə səcdədə istər vacib namaz olsun, istər müstəhəb namaz olsun, fərqi yoxdur. Zikri edəndən sonra hər hansısa bir səcdədə istədiyin qədər həm dünya istəyə bilərsən, həm axirət istəyə bilərsən, fərqi yoxdur. Yaxşıdır ki, duada səcdə duaları çoxaltmaq. Həmçinin o ədəbləri, dediyimiz ədəbləri edərək səcdə duaları çoxaltmaq. Həmçinin bu nədir? Ən gözəl vaxtlardan birisi səcdə anı. Düşünün ki, o səcdə anı olsa gecənin 3-də 1 hissəsində, namazda və həmən dua səcdədə. Gör, nə qədər xeyirlər, bərəkətlər üst-üstə toplanır. Və yaxud da ki, misal üçün deyək ki, oruclu halda, onu qeyd etmədim, oruclu halda buyurur Peyğəmbərimiz, oruc tutanın, orucun açana qədər duaları qəbuldur. Və ən çox da hansı vaxt dualar qəbul? İftar vaxtı. Görürsən ki, tək Ramazan deyil, müstəhəb oruclar tuturlar, misal üçün, Ramazan qış ayıdır, rahatdır, qışda oruc tutmaq buyurur Peyğəmbərimiz, səhərin bir qənimətdir. Yəni, sadəcə Ramazanı gözləməyin, müstəhəb orucları çoxaldır. İftar vaxtı dualar qəbuldur və bir də ki, oruc əsnasında istədiyin qədər dualar et. Duaların nədir? Qəbuldur. Kimlərin duası rədd olunmaz, yəni o dua mütləq qəbul olunacaq. Əlbəttə ki, birinci kimdir? Valideynin duası. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, ananın duası, atanın duası, yəni valideynin duası geri çevrilməz. Yəni ona görə də bir insan çalışmalıdır ki, hər zaman valideynlərini sevsin, valideynlərin xidmətində dursun, valideynlərin necə deyərlər, ayağının altında özünü görsün, könlünü alsın ki,
valideynin duası geri çevrimli insanlar vardı ki, valideynin dualarına görə xoşbəxt olublar, xoşbəxtlər davam edir, valideynlər dünyadan köçüb, həmən evladlar xoşbəxtdir, Allahın izlə cənnət əhəlidir. Bəs bədduaları? Bədduaları da həmçinin. Qəbul olur? Qəbul olur, əgər hansı halda qəbul olur. O bədduayı da toxunaq, o çox gözəl mövzudur. Bu, valideynin duasına qısa olaraq qeyd edim ki, valideynin duası nəyə görə qəbul? Çünki valideyn 6 buyur Quran-ı Kərimdə ki, Allah ibadət edin, valideynə yaxşılıq edin. Yəni, valideynin dərəcəsi Allah dərgahında ibadətdən sonra gəlir. Allaha ibadət elə, valideynə yaxşılıq elə. Hətta valideynə yaxşılıq elə, valideyn üzünə ağ olmaq İslam dində ən dəhşət, yəni böyük, pis günahlardan birisidir. Amma valideynə yaxşılıq etmək ən dəyərli günahlardan birisidir. Valideyn, savablardan birisidir. Valideyn mövzusuna ayrı toxunmaq lazımdır Allahın izniyinə. Valideyn mövzusu çox, çünki zamanımızda valideynlərin üzünə ağ olmaq həddindən artıq çoxalıb. Allah hamımızı əff eyləsin. Valideynin duası qəbuldur. Bəd duası necə qəbuldur? Əgər valideynə haqqına girmisənsə, valideyni incitmisənsə, ona görə valideynlər hər zaman diqqətli olmalıdır. Bəzən görürsən ki, valideynlər evladları evdə bir şululuq eləyəndə bəd dua edirlər. Ona görə valideyn qorxmaz. Bəzən o valideynin bəd duası qəbul olur, evladı bədbəxt olur. Nə qədər insanlar var. Yəni, əsəbləşib körpə uşağa, yabancı uşağa dediyiniz bəd dua da qəbul olmaz. Ola bilər. Demək olmaz. Valideyn nəyə görə? Duaların qəbul olduğu zamana düşə bilər. Uyğun gələ bilər. İnsanlar var ki, evladına bəd dua eləyib, evladı məhv olub. Amma insanlar var ki, evladına dua eləyib, evladı ən gözəl insandır. Həyatda ən gözəl insandır. Nəyə görə? Valideynin duası. Ona görə valideynin duası birinci bəd duasından qorxmalıdır. Əgər haqsız yerə, yəni haqlı yerə bəddua edirsə, deyək ki, məsəl üçün valideyni incitmisən, üzünə ağ olmusan, bəzi görürsən evladlar olaraq, fərsiz evladlar valideyni incidirlər, təhqir edirlər. Amma valideyn haqsız yerə bəddua edirsə qəbul olmaz. Haqsız yerə necə? Yəni valideynlər görürsən bəzən elə şeylə tələb edirlər ki, evlad yerinə yetirilmir, bəddua edir. O da düzgün deyil. Bəzən valideyn eqosu çox yüksək olur. Yəni haqsız yox, yerə də övladlarına yox, haqsız yerə Allah Taala heç kimsənin duasını qəbul etmir. Mən belə deyirlər ki, ananın südü mane olur qarğışın keçməyinə. Doğrudurmu? Yox, o sözdür insanlar arasında, sözdür. Amma valideynin duası qədər insanı qoruyan başqa bir dua yoxdur. Ona görə də valideynlər, yəni biz çalışırıq... Duasını qazanmaq çalışırıq. Bəli, biz çalışırıq valideynlər bizə dua etsin. Amma biz fikirləşirik ki, biz özümüz valideyn isə, yəni biz özümüz indidən, uşaq vaxtdan evladlarımız üçün hər səcdəmizdə, hər bir xeyir iş görəndən sonra dua edək ki, Allahım evladımı qoru. Sağlam eylə, bol ruzulə eylə, gözəl evlad olsun, müvəffəq olsun, başarılı olsun. Bax, insan vardır ki, anası ona 18 il dua edib. Bu da Kəbənin imamlarından birisidir, qeyd edeyim, yəni bu valideyn duası. Kəbənin imamlarından birisidir. Yəni, hər kəs onu tanıyır. Çox gözəl səsi var Ramazanda, hətta arxasında namaz qılanlar ağlayırlar. Buna qarşı əzəmətli bir sevgi var. Adı Süleysi gelir, Süleysi. Kəbənin ən tanımış imamlarından birisi. Nəinki Kəbənin imamı? Peyğəmbər məscidi ilə Məkkə məscidinin həmçində direktorudur. Yəni bütün məscidin işi, təmiri, məsciddəki işləməyi, məsciddə hər şeyə o baxır. Həmçində Kəbənin imamıdır Süleysi. Yəni bu başqa imamlar da var. Amma bu insana qarşı sevgimsə İndoneziyaya gedib 400 min insan küçəyə çıxıb yollar bağlanır ki, bu bir iki dənə Quran oxusun deyə. Yəni belə sevgi var. Soruşla ki, bu sevgi nədir? Sən demə anası uşaq vaxtdan şunluğu gələn kimi Allah səni islah eləsin, Allah səni Kəbə imam eləsin. 18 il dua eləyib ana. Ananın duasıdır. Ona görə də analar, valideynlər, evladlarınızın xoşbəxt olmağını istəyirsinizsə... Evladımızın gələcəyi də bizim dualarımızın daxilidir. Evladlarımızın xoşbəxt olmağını istəyirsə, indidən, körpə vaxtdan gözləməyək çətin vaxtı. Xeyr, indidən hər namazında, hər ibadətində, əlin açanda, dua eləyəndə Allahım evladımı islah elə, Allahım evladımı qoru, sağlam elə, bol ruzi istə. Evladlar var ki, həyatda böyüyürlər, bol ruzi, başından axır, aşır. Niyə? Valideynin duasıdır. Allah da valideynlərimizi bizdən çox sevir. Bizdən çox önəm verir Allah da valideynlərə. Allah da Quran-ı Kərim buyur, Vəbudullaha. Və la tüşrikü bi şeyə, Allah ibadət edin, şərik qoşmayın, və bil valideyn ihsanə, valideynlərə yaxşılıq edin, əmridir Allah Taalanın. Onun gibi Peyğəmbərimiz salsan nə deyir? Valideyn cənnətin qapısıdır. Cənnətin qapısı, subhanallah. Cənnətdə qapı var. Nə qapıdır? Valideyn qapısı. Yəni valideynlə yaxşılıq edən o qapıdan girəcək ilə cənnətə. Nə qədər böyük bir mükafat. Ona görə də nədir? Əzəmətlidir. Və bir də ki, dua barəsində çox soruşurlar. Ən çox duaları bilirsiniz kimlərin qəbuldu? Allahı ən çox zikr edənlər. Allahı ən çox zikr edən nə deməkdir? Yəni yol gedir, boş vaxtı var, elhamdülillah, subhanallah, la ilahe illallah, estağfurullah. Kim bunları zikri çoxaldırsa,
dilini alışdırırsa, çünki zikir elə bir ibadətdir ki, dəst namaza ehtiyacı, vaxta ehtiyacı, amma məlun şeytan çalışır ki, insan zikir etməsin. Yayındırır. Yol gedirsən tıxacdır, zikr elə. Niyə əsəbləşirsən? Zikir. Boş vaxtın var, zikir. İşləyirsən, zikir. Qadına görsən mətbəxtdə işləyir, yemək bişirir. Deyə bilər də əlhamdülillah, subhanallah, la ilahe illallah. Kim çoxlu dualar qəbul olmaq istəyirsə, Allah ən çox zikr edənlərin duaları qəbuldur. Dilini alışdır. Ən əzəmətli zikir nədir? Estağfurullah. Həmçinin dua edərkən, baxın, bunu qeyd edir, dinləyicilərimizə qeyd edir. La, ya hay, ya qayyum. Hər zaman duanın başına bunu əlavə edin. Ya hay, ya qayyum. Nə deməkdir ya hay? Ey diri olan Allahım, ölməz. Qayyum nədir? Bütün kainatı idarə edən. Buyur Peyğəmbər sən, duaların əvvəlində bunu artırın. Dinə dua edərkən, yəni o ədəblərə sarıl və sonra bir şey istəyəndə, hər zaman nə istədinsə Allahdan deyin ki, ya hayyu, ya qayyum. Yaşar müəllim, rejissorumuz qeyd edir ki, efirin bitməyinə çox az qalıb. Mən istərdim tamaşaçılarımızın bir neçə duasını oxuyum və sonda siz də Peyğəmbərimizin dilindən bir duanı səsləndirəsiniz, onunla da verilişimizi yekunlaşdıraq. Biz tamaşaçılarımızdan soruşduq, ən çox nə üçün Allaha dua edirsiniz? Əli Rızazadə yazır, var olduğum üçün Allaha dua edirəm. Vüqar Həsənov yazır, məni özündən başqasına heç kimə mühtac etməsin deyə dua edirəm. Sevinç yazır, son günümə qədər heç kəsə mühtac olmayın, ağlım başımda olsun. Nə gecə? Arzu Həsənov yazır, məni onsuz qoymasın, bir an belə öz başımıza buraxmasın, daim rəhmət nəzəri ilə bizə baxsın deyə dua edirəm. Peyğəmbərimizin duası da elə. Natəvan Abbaslı yazır, anam, bacılarım, sevdiklərimin canı sağ olsun, onları heç vaxt peşman etməyim, sevindirim həmişə və Allah məni doğru yoldan yayınmağa qoymasın. Samir Salam yazır, aqibətim üçün dua edirəm. Fərqanə, xəstəlikdən əziyyət çəkən uşaqların, böyüklərin şəfa tapması üçün dua edirəm. Şahin Aydın yazır, hal-hazırda nəfəs aldığım üçün Allaha dua edirəm. Şəhla Mehdiyeva isə qeyd edir, elədiyim yaxşılıqlarım, yaxşılıqların savabı övladlarıma yazsın Allah. Əli yazır, ən çox etdiyim dua anamı qorumasıdır. Elçi Namazov yazır, sən məni tərk etmə, Allaha müraciət edir, sevmək üçün Allah ağıl və qəlb verdin mənə, sənə minnətdarım, Tanrım. Nə gözəl dualardır. İstərdim, son olaraq Peyğəmbərimizin dilindən bir duanı həm ərəbçə səsləndirəsin, sonra isə tərcüməsin deyəsiniz. Verişimizi hökumət. Peyğəmbərimiz onun yanına gəlirlər, deyirlər ki, yalan olsun, Allah necə dua edir? Çox dualar, Peyğəmbərimizin müstəcəb duaları çoxdur. Amma bu ən çox ruzu duasıdır. Yəni insan necə nə mənalı ruzu duası? Bu duanı ruzu üçün istəmək olar. Xüsusi duadır. Xüsusidir. Yəni necə dua? Deyir ki, deyək ki, Allahım məğfirli. Allah məni bağışla. Varzuqni, mənə ruzu ver. Və afini, mənə afiyət ver. Nə deməkdir afiyət? Həm dünyanın yaxşı olsun, həm axirətim yaxşı olsun. Vahdini, mənə hidayət ver. Baxın nə gözəldir. 4 dənə şey. Buyur Peyğəmbərimizə, həm bunun üçün sən, həm sənin dünyan var, həm də axirətin var. Bu 4 dənə şey. Allahım məğfirli, Allah məni bağışla. Varzuqni, mənə ruzu ver, dünya. Həm dünya ruzu, həm axirət. Və afini, mənə afiyət ver. Və vahdini, mənə hidayət ver. Və ən çox da Peyğəmbərimiz deyərdi ki, öz əmisinə, Allahdaya dua edərkən deyək ki, Allahım, inni əsəlükə yəqinə və ləfi. Allahım, səndən yəqinlik istəyirəm. Yəni, yəqinlik, tam iman, Allah sənə iman. Və afiyət nə deməkdir? Həm dünyan salamat olsun, ruzun bol olsun, xəstəyədən uzaq olun, həm axirətim salamat olsun. Ən əzəmətli dualardan birisidir. Amma dua mövzusunda düzdür. Peyğəmbərimizin duaları çoxdur. Bu mövzuya inşallah bir dəfə sığışdırma olma, yenə də qayıdarım bu mövzuya inşallah. Peyğəmbərimizin duaları ilə bağlı da söhbətimiz olar. Artıq verilişimiz sona çatır. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, bizim verilişimizə Starrick Travel şirkətinin dəstəyi ilə baxırsınız. Bu şirkət hər ay həm fərdi, həm də qrup şəklində Məkkə, Mədinə və Qüds şəhərlərinə ziyarətlər təşkil edir. Əgər siz də bu ziyarətlərdə iştirak etmək istəyirsinizsə, ünvanı qeyd edin. Bakı şəhəri Mikayıl Müşfiq küçəsi 11/13, qapı 4 ünvanında yerləşən ofisə müraciət edə bilərsiniz. Telefon nömrələrini qeyd edim. 012 510 8885, 050 391 0696. Bu nömrəni 055 və 070 ilə də yığa bilərsiniz. Sağ olun, sağlıqla qalın.